Laçının daha 93 sakini doğma yurda yola salınıb. Köç Qaradağ rayonundakı Qobu Park 3 yaşayış kompleksindən başlayıb. Köçürülən ailələr Laçın şəhərində vaxtıyla yaşadıqları işğala son qoyulduqdan sonra bərpa edilən və ya yenidən tikilən evlərdə məskunlaşacaqlar. Bununla da Laçın şəhərində 203 ailə, yəni 793 nəfərin daimi məskunlaşması təmin edilib. Valla saatte her şey gözümün qabağındadır. Her yeri gözümün qabağındadır. Yadımdan çıkmaz. Neçə il burada geldik. Heç kəsin ağlına gelmezdi ki, öz qayıdaraq torpağımıza, öz yerimizə, yurdumuza, öz məhləmizə. Valla sevinirəm, o kadar sevinirəm. Oradan çıxanda hamımız gənc idik. O, demək olar ki, 31 ilin bəlkə də hər gecəsini oranın həsrətiyle yaşamışıq. Bugünkü gün isə sevinçlə, həyəcanla, həqiqətən həyəcanla ora qayıdırıq. Allah Taala bizə orada elə gözəl günlər nəsib eləsin ki, gözəl günlərimizlə orada qrup yaradan gözəl şəraitlər quraq, gələn qonaqlarımızı gözəl qarşılayaq, Laçını əvvəlki gözəl günlərinə geri döndürək. Allah çox şükür bugün gedir öz elimizə, obamıza, öz